Dəmirdə oğurluq hadisəsi baş verib. Rayonun Qarabucaq kənd sakini Məhərrəm Fərzəliyev polis şöbəsinə ərizə ilə müraciət edərək çöl otlaq sahəsindən ona məxsus 12 baş iri buynuzlu heyvanın oğurlanması ilə bağlı məlumat verib. Bununla bağlı Kürdəmir rayon polis şöbəsinin əməkdaşlarının əməliyyat axtarış tədbirləri həyata keçirilib. Nəticədə oğurluğu törədən şəxsin Qəbələ rayonunda qeydiyyatda olan və hazırda Kürdəmir rayonu Qarabucaq kəndində yaşayan İlkin Əhmədli olduğu müəyyən edilib və axtarış tədbirləri nəticəsində saxlanılaraq şübhəli şəxs qismində Kürdəmir rayon polis şöbəsinə gətirilib. İlkin dindirilmə zamanı o etdiyi cinayət əməlini etiraf edib. Apardıq gerçəyə. Neçə baş heyvan idi? Baş 12 baş. 6 iyul 2020-ci il tarixdə Kürdəmir rayonu Qarabucaq kənd sakini Fərzəliyev Məhərrəm Səfyaroğlu Kürdəmir rayon polis şöbəsinə ərizə ilə müraciət edərək çöl otlaq sahəsindən ona məxsus olan 12 baş iri buynuzlu heyvanların oğurlandığını bildirməklə həmin şəxslər müəyyən edilib cinayət müəssisəsinin cəlb edilməsini xahiş etmişdir. Kürdəmir rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən olunmuşdur ki, həmin cinayət əməlini törədən şəxs Qəbələ rayonu Sırt Yenigizə kəndində qeydiyyatda olmaqla Kürdəmir rayonu Qarabucaq kəndində faktiki olaraq yaşayan, əvvəllər məhkum olunmamış Əhmədli İlkin Vəlimətoğludur. Həmin şəxs tərəfimizdən şübhəli şəxs qismində tutulmuş. O, istintaqa verdiyi İlkin ifadəsində törətdiyi əməli səmimi olaraq etiraf etmişdir. Həmin cinayətin törədilməsində əldə edilən 12 baş iri buynuzlu heyvan maddi sübut qismində götürülmüşdür. Hal-hazırda Əhmədli İlkin Vəlimətoğlunun ətrafında ona həmin cinayətin törədilməsinə kömək göstərmiş şəxslər və həmin cinayətin bircə iştirakçıdan müəyyən edilməsi istiqamətində əməliyyat axtarış istintaq tədbirləri davam etdirilir. Hazırda faktla bağlı Kürdəmir rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Mirqəmər Mənsimova, Rəşid Rəsul, Aysiman Səlimov, Səs TV Kürdəmir. Oradan mən qayıtdım evə. Evə gələndə gördüm ki, bu bizim dostumuzun heyvanıdır, yəni tanıdığımız adamdır.